İlk öncə qolbanı toxumaq üçün böyük ipi götürürük. Demək nə edəcəyik? Böyük ipi ucuza tuturuq. Bax bu formada. Bax belə bir formada. Sonra bu balaca ipi isə bunun üzərindən bax beləsinə yerləşdiririk bu. Yerləşdirdikdən sonra, bax yerləşdirdikdən sonra bu formada bu stolun üzərinə bərkidəcəyik. Təxmini bu qədər saxlayırıq. Bu qədər saxladıq. Saxladıqdan sonra kağız skotla bunu bərkidirik stolun üzərinə və yaxud da ki, harada toxuyursunuzsa ora bərkidirik. Sonra digər hissəni isə, digər ucunu isə buradan bərkidirik. Altı hissədən bərkidirik stolun üzərinə. Toxumağa başlayanda, demək bizim əlimizdə 2 dənə ipin 2 tərəfi var. Baxın bu formada. İstənilən formada başlaya bilərik. Birinci, bu tərəfdən bunu bax bura atacağım. Sonra bu ip isə, bu ikinci ip isə bunun burasından gətirəcəm. Bax, tam buradan, bax, buradan görürsən. Bax, buradan çıxardacağım bu formada. Bax, sıxdıq. Birinci buradakı ipi atdığıma görə, ikinci dəfə bax, buradan bunu belə qoyacağım. Sonra bu ipi götürürəm bunun üzərinə. Bax, bunun bu hissəsindən. Bax, bu hissəsindən götürürük. Sonra hər iki tərəfinin uç hissəsindən çəkirik. Bax, belə forma yaranır. Sonra bax, bu dik hissədən həmişə birinci, bax, həmən o dik hissənin olan ipini atırıq. Bax, belə qoyuruq. Yenə alt hissəsindən bax, bu formada toxuyuruq. Sonra yenə bu dik hissəni. Bu formada. Sonra yenə bu hissəni əlavə edirik. Bu formada toxuya-toxuya gedirik. Ortaya qədər toxuya-toxuya gəlirik. Çünki orta hissəsində hərfləri əlavə edəcək. Əgər adla toxuyuruqsa və yaxud da başqa mancıqlarına da toxumaq olar. Baxın, birinci bu ipi qoyduq. Yenə üst hissədən bu qanadı gətiririk. Bunun alt hissəsindən. Baxın, buradan çəkirik. Sonra ipləri kənardan çəkirik. Baxın. Bax, belə dik hissə əmələ gəlir. Bu formada toxuyuruq.